də bunu amma yetkinlaşdırsan deyə bilərsiniz ki, məsələn, sən fənasıyın, bunları bilə-bilə niyə girmişsən seçkiyə? Deyirəm. Biz, görürsünüz məsələn, biz ümumi buradakı siyasi vəziyyəti bilə-bilə niyə siyasi parti olaraq fəaliyyət göstəririk? Niyə məsələn, bu sizin vəziyyətiniz əlahiddədir, mən ona görə krala aid eləmirəm bunu. Buradan da mən bildim ki, dünən, yəni çatacaq, yəni ki, çatar. Məhbus divarlarınızı Əvvəz bəy də salamlayaq elə burada, özümüz və bizim dinləyicilərimiz adından. Məsələn, ona qalsa, məsələn, deyək ki, filan deyək studiyalar niyə fəaliyyət göstərir, axı burada ifadə azadlığı nə vəziyyətdədir bilirik. Yəni, bu cür yanaşım, ifrat yanaşım da doğru deyil. Məsələn, mən 10 gün bu 9-undan başlayaraq ciddi bir kampaniya aparmaq fikrindəyəm və hesab edilən faydalıdır. Nə qədər ümumən məlum olsa da məsələ situasiya, hər halda birbaşa yerində insanlarla əlaqəyə girib, bu yeni nə isə bizə verə biləcək. Sentyabrın birindən sonra mən məsələn bir sıra müxalifət liderləri qarşısında onlarla da görüşüb müəyyən problemləri qaldırmağa çalışacaq. Ki, deyək ki, nə qədər bu şəkildə davam eləmək fikrindəsiniz və ya fikrindəyik. Hə, görüşüb cavab verməsələr, soruşacaq publik olaraq suallarımızı ünvanlayaraq. Eləcə də bu dünyada baş verən hadisələr fondu, Azərbaycan iqtidarı nəyə ümid edir bu şəkildə davam eləməyə? Ondan da cavab, necə deyilir, məncə cəmiyyət də istəyəcək, bizlər də demək istəməliyik. Söhbət, bu, mən söhbət hansısa bir, demək, Davrosdan getmir haki. Söhbət ona gəlir ki, həqiqətən bu bir müzakirə olmalı, bir kollektiv şəkildə araşdırılmalıdır ki, biz bu şəkildə davam eləməyimiz mümkündür, mümkün deyil. Fəsadları ola bilər, ya ola bilməz. Lazımdır, ya lazım deyil. Məncə, bu sentyabrın biri məsələsindən çox elə ruhdan düşməyə dəyməz. Sentyabr mühürlündə tarix tutarmır, gedişat tutarmır və biz də indi, mən yaşlı nəslə mənsub olan siyasətçilərdənəm, heç biz də qurtarıb eləməmişik. Siz çox maraqlı məqama toxundunuz. Dediniz ki, bu bir həm də faydalıdır. Çünki mən bilirəm ki, müxalifət partiyalarının bir çoxu... Eşidirsinizmi məni? Nəsə kəsildi deyəsəm? Eşidirsinizmi?